Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda amnistiya aktı qəbul edilsə, bu 15 min nəfərə şamil ediləcək. Big Az'ın məlumatına əsasən bunu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin iclasında Komitə sədri Əli Hüseyinin 8 noyabr zəfər günü münasibəti ilə amnistiya elan edilməsi haqqında qərar layihəsinin müzakirəsi zamanı bildirib. Qeyd edək ki, qərar layihəsi Prezident İlham Əliyevin təqdimatı ilə parlamentə daxil olub.